Rusiya Gürcüstanla sərhəddə əlavə hərbi qüvvə və zirehli texnika toplayır. Bu barədə Rusiya mətbuatı məlumat yayıb. Federal Təhlükəsizlik Xidməti xəbəri təsdiqləyib. Qeyd edək ki, səfərbərlik elan ediləndən sonra çağırışçıların Rusiyadan axını başlayıb və sərhədlərdə tıxac yaranıb. Federal Təhlükəsizlik Xidmətinin məlumatına görə zirehli texnika sərhəddə baş verə biləcək negativ halların qarşısını almaq üçün gətirilib. Hələlik sərhədlərin bağlanması nəzərdə tutulmayıb.